Bahar kampaniyası çərçivəsində başqa bankdakı kredit borclarını Ekspress Banka gətirənlər üçün illik faiz dərəcəsinə 5%-ədək endirim təklif edilir. Ekspress Bank mövsümün xərclərini nəzərə alaraq müştərilərinə rahat maliyyə həlləri təklif edir. Ev təmiri, toy hazırlığı və səyahət planlarınızı rahatlıqla reallaşdırmaq və ya başqa banklardakı borclarınızı komissiyasız bağlamaq üçün bu xəbəri dinləyin. Belə ki, müştərilər 70 min manata dək nəqd pul kreditini 59 aya dək müddətə illik faiz dərəcəsinə 5%-ə qədər endirimlə əldə edə bilərlər. Kredit götürdükdən sonra əsas məbləğin ödənişinə 2 ay güzəşt müddəti təklif edirik. Eyni zamanda digər banklarda mövcud olan kredit borclarını bağlamaq istəyən şəxslər komissiyasız kredit təklifindən yararlana bilərlər. Onu da qeyd edim ki, Ekspress Bankdan ilk dəfə kredit əldə edən müştərilərimiz də komissiya ödənişindən tam azad edilirlər. Ekspress Bankın Bakı və regionlarda ümumilikdə 16 filialı fəaliyyət göstərir. Bankın məhsul və xidmətləri ilə ekspressbank.az saytından, 132 məlumat mərkəzindən və ya bankın sosial mediadakı rəsmi hesablarından tanış ola bilərsiniz. Ekspress Bank ASC Azərbaycan Respublikası Mərkəzi Bankı tərəfindən 30 dekabr 1992-ci il tarixində verilmiş 119 saylı lisenziya əsasında fəaliyyət göstərir.